Müharibə başlayandan oğlum döyüşlərə qoşulub. Hər birimiz fəxr edirik, bizim də doğmamız bu qələbədə pay sahibidir. Bu sözləri Kanan 13-ə danışan döyüşçün atası, Yasamal rayonu sakini Sultanov Nəcəf bildirib. Əskər atası daha sonra qeyd edib ki, bu vəziyyət bizə çətinliklər də yaradıb. Çünki ailədə təkcə oğlum işləyirdi. O gedəndən qalmışıq pis durumda. Evdə iki xəstə və məktəbli var. Oğlumun burada olmamağı bir vətəndaş kimi bizi çox narahat edir. Sizin oğlunuz döyüşdədir. Bildiyimizə görə sizin müəyyən problemlər yaranıb o döyüşə gedəndən sonra. Təbii ki, sosial problemlər. İstəyərdik bir danışasın, ümumiyyətlə necə dolanırsınız, hansı problemlər var, sizinlə kimlər maraqlanıb indiyə qədər? Qonşulardır. Bizə maraqlan, bir də ki, millət vəkili var. O da maraqlanıb. Eldur Məhmədli, Allah verdi. O gəlib maraqlanıb, adam göndərib, sağ olsunlar. Qonşulardır. Bildiyimizə görə sizin döyüşdə olan oğlunuz ailəni dolandırırdı və o gedəndən sonra biraz problemlər yaranıb ailə. İstədik bu arada bir danışasınız, necə, indi necə dolandırırsınız və əvvəllər necə idi vəziyyət? Bir oğlum var, bir qızım var. Oğlum ayın 21-dən, sentyabrın 20-dən hər borcudadır. Könüllü kimi, səbəbərdir gedib. Vətəni qorumağa hamı kimi bir sivaka, hamı kimi biraz çətinlik ondadır ki mən biraz iki dəfə insult keçirmişəm, ayağım damarlarım işləmir, sağ ayağım işləmir, biraz müalicə edirdi insultdan, bir bağlı neçə vaxt iğnələr sistem kötüsü. Yəni, mənə baxan oğlum idi. Onu da aparıb, çətinlidir, düzdür, bir təhər dözməli idi. Vətənə görə... Oğlunuzdan başqa heç kimin qazanc yeri yox deyirdi. Yox. Bəs ümumiyyətlə, mühümü götürəndə necə dolanırsınız bu son iki ayda? Valla, biraz nisiyə götürürük, biraz qonum-qonşu köməkliyə edir. Bənəsin... O vaxt, laf əvvəl bir-iki dəvə o koronavirus başlayanda, o vaxtda bir-iki dəvə köməkli oldu bu maliyyə, bənət. Təzə-təzə olandı. Sağ olsun, kim eləyibsə, yəni sağ olsun. İndi bəs hansı addımlar atılsa sizin probleminiz həll olar, yəni bir qədər rahatlıq olar, onu da istəyərdik, qeydiniz. İndi hal-hazırda, bu vəziyyətimdə də yenə də Qoysa əlim ayağım biraz zəifdir, elə sistem işləyə cadı yarımçıq qaldı, uşaq çıxdı, getdi, mənim malicəm də yarımçıq qaldı. Qoysa bir dənə onu fikirləşirdi ki, sağ salamat gəlsin, ev yoxdur, gələr köməkli ilə davam edirdi, malicəm ilə. Ailədir ki, Yeyə gələndə mağazinə nisiyi götürdük, mənə kömək başa düşürlər idi. Bu vaxta kimi belə şey olmayıb, yəni ki, bu günlərdə gördük, yəni çətinliyi belə şeylərdir. Buyurun. Bir uşaq, o birisi uşağım qız uşağıdır, o da məktəb toplayıb. Biraz dedilər ki, mənə nəyəsə girmək lazımdır internetə. Getdim, bir təhər yazdım ki, bəs internet yoxdur, imkanım yoxdur quraşdırmağa. Başqa... Bəs bildirdiniz ki, sizin oğlunuz döyüşdədir, bəlkə kömək eləyərdilər. Dedim ki, bəs hamı kimi mənim də evladım vətəni qoruyur. Və qazanc mənbəydi, oydu, o qazanırdı. Kömək eləmədilər. Olay köməkli idi mən, dedim vəziyyət... Yox, hər halda ödəniş olmadan sizin üçün həll edə bilərdilər internetdə, belə bir dəstək ola bilərdilər. Valla, onu mən bilmirəm. Mən dedim ki, buna görə uşaq oxuya bilmir də, yəni ki... Olmayan dərs. Dedilər ki, onlayn qoşulmazdır,
yoxdursa ərizə yazın ki, biz niyə qoşulmuşuz? Mən də yazdım ki, orada şey, online mən internet açdırmağa mənim imkanım yoxdur, yəni gəlir yerim yoxdur. Budur uşaqdır, uşaq bir dənə ailəni düzüb qoşa bilirdi, biz sən. İndi uşaq da oradadır, yenə də gözləyir ki, Allah kəmi bir gəlsin, hər şey qaydasını, Allahın köməkliyi ilə, heç kimə də biz yəni gedib ağız açmağa yəni öyrəşməmişik də belə şeylə. Ki, ay, filan kez, şükür Allah, duzumuz, çörəyimiz var, şükür. Yəni, qonşular, yəni, hayan olurlar, gəlib deyirlər, gəlib başa çatırlar. Bir də o dostlar var, az ki, onlar gəlib deyir, yəni, yeri gələndə zəng edirlər, hal-ahval tutur var, beləndir. Və son sualı verək, dahi. Ümumiyyətlə, icra hakimiyyətindən belə bir təşəbbüs var mı? Yəni, maraqlanırlar mı? Kimlər döyüşdədir? Bunların ailələri necə dolanır? Və siz bildirdiniz kimi, yeganə ailədə qazanan sizin oğlunuzdur. Təbii ki, o sizi dolandırırdı. Yəni, ümumiyyətlə, icra hakimiyyətindən heç kim bu barədə maraqlanmır. Xeyr, xeyr. Bir dənə millət vəkilindən, o bizim də Eynur Məhmədli öz işçilərini göndərmişdi və ondan sonra heç kim gəlmir, yəni belənsinə. Ya ümumiyyətlə də maraqlanmayıblar, heç zəng də olunmayıb. Yox, yox. Sultan Əhməd, biraz da gəl, o vaxt gətirdilər Füzulidən, Füzuli qospitalında bir sütka qaldı. Oradan da gətirdilər Papani deyilən qospital var, şəhər xəstəxanası. Qospitalda, orada pneumoniya ilə gətirdilər bura, 10 gün müalicə elədilər. 15 gündə otuzquya bıraxdılar. Otuzquyadan sonra da çağırdılar, göndərdilər təzdən füzulu. Tam sağaldı oğlunuz, yoxsa? Dedilər, güya tam sağalıb, belə dedilər. İndi onu heç düz yoxlamaq olmur, düzdür. O vaxtda evdə də nə lazımdır, yəni ki, müalicəsi deyəndə ki, biraz evdə də bax, nə lazımdır, evdə də müalicə olurdu. Yəni ki, meyvəsidir, obursudur. Malcı kimin hesabın oldu? Sizin yoxsa dövdə? Yox, hərbi qospital. Orada qospital. Bəli. Bəs salam. Burada da ki, evdə də ki, nə gözümü çatır. Yəni, dedilər ki, tam sağalıb, düz. Qospitaldan tutarandan sonra da otuzqası. Sonra göndərdilər təzdən Füzuli. Dedilər tam sağlamdır. Orada içəri bıraxmırlar axı. Ancaq uşağı nə deyirlərsə, deyirlər ki, tam sağlamdır və etsin. Bəs oğlunuzla danışırsınız, necə bilirsiniz, qaydandan sonra yenidən hər şey qaydasında olur, özünü necə hiss edir ümumiyyətdə, sağlamlıq baxımından? Orada bir arada eşitdim ki, yenə də xəstələnmişdi, yəni danışığından hiss olunur ki, soğuk dəyməsi var, amma daha bilməm, ciyərləri təzdən soğulur, bilməm, əgər. Çünki keçən dəfə gətirmişdilər ki, pneumoniya. Amma 10 günə necə sağaldı, 20 günə sağalıbsa, təzdən aparılır, gəncədə xəstələnmişdir. Danışığından bilmirdi ki, o xəstədir. İndi bilməmdir necə olur, sağalır təzdən, sağalmayıb, onu bilməmdir.